Heydər Əliyevin 90 illik yubiley münasibəti ilə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəisi cənab general leytenant Arzu Sumqayıt şəhər bir saylı mütəxəssis hazırlığı filialında mahir nişancı atıcılığı üzrə zon açılışını açıq elan edirəm. Hörmətli qonaqlar, Azərbaycan Əliyevin xüsusilə də sizin diqqətinizə çatdırıram ki, hələ Sovetlər Birliyində Heydər Əliyevin Azərbaycanın silahlı qüvvələrinin yaranması hərbi hissəyin Sovetlər Birliyində böyük çətinliklərlə yaranmasına Heydər Əliyevin böyük kömək olmuş. Zabitlərindən generallarına kimi əksəriyyəti hamçı o məktəbin nümayəndə daimi olaraq əbədi inkişaf etdirəcəmiş. Sağ olun. Bunu hamımız bilirik. Bu tədbir, demək, respublika səviyyəsində keçirilən bir tədbirdir. Regionlar üzrə 3 saylı Xaçmaz rayon, Abşeron, Quba, Şabran rayonları və Qusar rayonu üzrə bugün keçirilir. Gənclərimizin, müdavimlərimizin orduya hazırlığı, pnevmatik silahdan atışı. Biz tədbirin iştirakçılarına, tədbirin diqqət, silahdan atışın qaydalarını pozmamak şərtilə bütün də atışa başlamalısı qədər. Rəhbərliyi və şəxsi həyata adımdan turnir iştirakçılarını və əziz gənclər, sizləri salamlayıram. Bildiyiniz kimi 20-ci əsrdə milli liderimiz Heydər Əliyevdir. O, xilaskar misiyası və Azərbaycanımızın yeni tarixini yaradan şəxsiyyət kimi hər zaman bağlı unikal idarəçilik məharəti zəngin mənəviyyəti ilə hər zaman xalqın sevimli şəxsiyyəti ilə yüksələ bilib. Ulu öndərimiz Heydər Əliyev Azərbaycanın rəhbərliyi etdiyi bütün illər dövründə Daxtımandan Bakıya gələn ulu öndərimiz Azərbaycanı iflastan, fəlakətdən qurtarıb dirçəlişə və qonuşlarına doğrulmuşdur. Yaratdığı qüdrətli ordumuz bölgənin ən güclü ordusudur və güclənməyə davam edir. Xaçmaz mütəxəssis hazırlığı filialı. İndi biz həmən Şabran.